Bərdədə canavar təsərrüfata hücum edib. Hadisə rayonun Tumaslı kəndində Rıza Hüseynova məxsus təsərrüfatda baş verib. Gecə saatlarında tövləyə girən canavarlar təsərrüfat sahibinə xeyli sayda ziyan vurubdu. Canavarların təsərrüfata hücumu nəticəsində 20-yə yaxın xırda boynuzlu heyvan tələf olub, 30 heyvan isə xəsarət alıbdır. Hal-hazırda baytar həkimlər tərəfindən təsərrüfatda yaralı heyvanlara müalicə işləri aparılır və dezinfeksiya işləri də həyata keçirilir. Təsərrüfat sahibi bildirib ki, baş vermiş hadisə nəticəsində ona 10 min manata yaxın ziyan dəyib. Gecə saat 2-də mən yatmışdım, 2-dən sonra olubdu. 2-yə qədər mənim heyvanım heç də olmayıbdı. 2-də gəlib heyvana baxıb gedib yatmışam. Külfədən qapı açıq olmayıbdı, ancaq külfədən gedib girib. Külfədən girib içəri heyvanları pis şəkilə salıb, 20 dənəsini boğub öldürüb, 30-dan artıq yaralıdı, pis vəziyyətdədir. Rayon Baytarlıq İdarəsi və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən təsərrüfata baxış keçirilib. Tələf olmuş heyvanlar Baytarlıq xidmətinin əməkdaşları tərəfindən dərmanlanaraq bastırılıb. Təsərrüfatda quduzluğa qarşı vaksinasiya tədbirləri aparılıb. Şamxal Cəliloğlu, Anar Əsədov, Xəzər Xəbər.